Zeynəb Xallarova hazırda Amerikada yaşayır, Azərbaycana azaz gəlir. Gələndə də gələcək planları barədə bizə məlumat vermir. Bu sözləri Azərbaycan Milli Məclisinin deputatı xalq artisti Zeynəb Xanlarovanın köməkçisi Mələk Bayramova. Sənətçinin 9 fevralda keçiriləcək növbədən kənar parlament seçkilərinə qatılıb-qatılmayacağı barədə danışarkən deyib. Deputatın köməkçisi bildirib ki, Zeynəb Xanlarovanın yenidən deputat seçilmək istəyindən xəbəri yoxdur. Yaxşı olar ki, bu barədə Zeynəb Xanlarovanın özünə müraciət edəsiniz deyib. Azərbaycan hökuməti ölkədə məcburi köçkünlərin rifah halının yaxşılaşdırılması üzrə layihə üçün Dünya Bankından alınan kreditin qalan hissəsini istifadə etməkdən imtina edib və beləcə layihənin başa çatması tarixi 31 dekabr 2020-ci ildən bu ilin sonuna dəyişdirilib. Dünya Bankının yaydığı məlumata görə Azərbaycan tərəfinin tələbi ilə bank kreditin 51.000 196 milyon dollarlıq istifadə olunmamış hissəsi üzrə ödənişi ləğv edib. Layihənin dayandırılmasından sonra gələcək işlərin maliyyələşdirilməsi Azərbaycan dövlət büdcəsi hesabına həyata keçiriləcək. Bir neçə gündür sosial şəbəkələrdə və mediada Prezidentin keçmiş köməkçisi Əli Həsənova məxsus olan Xəzər televiziyasının rəhbərliyinin dəyişdiyi haqda məlumatlar gedir. Bildirilir ki, Əli Həsənovun oğlu Şamxal Həsənov idarəçilikdən uzaqlaşdırılıb. Onun səlahiyyətləri isə kanalda uzun müddətdir hüquqşünas kimi fəaliyyət göstərən bir nəfərə həvalə olunub. Məlumatlı mənbə bildirir ki, böyük ehtimalla ilin sonuna qədər kanala kimin rəhbərlik edəcəyi dəqiqləşəcək. Xəzər telekanalının rəhbərliyinə Space televiziyasının keçmiş rəhbəri Etibar Babayevan və ya ATV telekanalının əvvəlki rəhbəri Vüqar Qaradağlının gətiriləcəyi haqda söz-söhbətlərdə gəzir. 9 fevral 2020-ci il tarixinə təyin edilmiş Milli Məclisə növbədən kənar seçkilərdə Yeni Azərbaycan Partiyasının səlahiyyətli nümayəndələri və maliyyə məsələləri üzrə səlahiyyətli nümayəndəsi Mərkəzi Seçki Komissiyasının dünənki iclasında təsdiqlənib. MSK-nın qərarı ilə Yeni Azərbaycan Partiyasının maliyyə məsələləri üzrə nümayəndəsi kimi 5-ci çağırış Milli Məclisin deputatı Yapon İcra Katibinin müavini Siyavuş Novruzov qeydə alınıb. Sosial şəbəkələrdəki bəzi iddialara görə Siyavuş Novruzovun növbədən kənar parlament seçkilərində Yapon maliyyə məsələləri üzrə səlahiyyətli nümayəndə təyin edilməsi dolayısıyla onun deputatlığa namizədliyinin irəli sürüləcəyini ortaya qoyub. Yapon mətbuat katibi Hüseyn Paşayev bildirib ki, seçki qanunvericiliyinə görə hər hansı partiya seçkilərdə iştirak edərsə, onun Mərkəzi Seçki Komissiyasında və bütün dairələr üzrə səlahiyyətli nümayəndələri olmalıdır. Hansı ki, o dairələrdə həmin partiya namizədlə, iddiaçı ilə təmsil olunur. Yeni Azərbaycan Partiyası əvvəlki seçkilərdə olduğu kimi 2020-ci ildə keçiriləcək, növbədən kənar parlament seçkilərində də bütün dairələr üzrə öz namizədlərini irəli sürəcək. Yapon sədr müavini icra katibi baş nazirin müavini Əli Əhmədov Yapon yeganə səlahiyyətli nümayəndəsidir. YAP icra katibinin müavini Milli Məclisin deputatı Siyavuş Novruzov isə Yeni Azərbaycan Partiyasının növbədən kənar parlament seçkilərində maliyyə məsələləri üzrə səlahiyyətli nümayəndəsidir.